Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Cənab prezidenti, sizdən xahiş edirəm. Mən Saatlı rayon sakini Axundov Vüsal Əlbalıoğlu, Mükəlmişlik küçəsi ev 9-da kirayə yaşayıram. Ailəliyəm 9 aylıq körpəm var. Cənab prezident, hər iki valideynlərim rəhmətə gedib. İcra hakimiyyətindən 5 ildir ki, işləyə deyə qalmışam. İcra hakimiyyətinin işçiləri, birinci müavini İlham Quliyevlə və köməkçisi Zaur Əsədov mənə çağırdı yanına. Dedim, elə bir ki, icra hakimiyyətində biz işləmirik. Biz sənə bir dost kimi deyirik ki, yəni bunu qulağında sırğa eləcən. Mən dedim, buyur sözlə qulaq asıram. Dedi sabahları, ola bilsin ki, başçı qəzəbləndi, sənin cibən nəşə də atdırıb tutdura bilər. Oğurluqla tutdura bilər. Bu ərizə yazmaqla, qutarcıyla. Mən sizə yazdığım məktublar buradadır. Beləncə məktublar yazıb sizə yollayıram, amma bu da sizə çatmır. Çünki bunu icra hakimiyyətinin başçısı Sirajəddin Cabbarov poçta öz adamın qoyub ki, Saatlı rayonundan kim icra İlham Əliyevə və yaxud da ki, Mehriban xanıma və yaxud da digər deputatlarımıza məktub yazanda o məktubu həmin adam aparıb Sirajəddin Cabbarovun öz qabağına qoyur. Mən özüm də məktubu yollayanda Mehriban xanımıza məktub yollamışdım. Sirajəddin Cabbarov necə məktubumu yollamışdım belə, gördüm həmin məktub öz qabağındadır. Bundan belə başa düşülür ki, yəni özü götürüb özü oxuyur. Sizə yolladığım məktublar da çatmır. Sirajəddin Cabbarov özü oxuyur. Mənə deyirlər ki, cibən nəşə atacaq, narkotik atacaq, sən eləncə tutduracaq. Yaxşı, başa düşdüm, mənim cibən narkotik atı tutdurduz. Mən narkotik görməmişəm, çəkməmişəm, istifadə eləməmişəm. Narkotik necə olur bilmirəmsə. Mənim necə narkotiklə tutdura bilərlər ki? Mən o çox maraqlı. Deməli, belə görülür ki, icra hakimiyyəti işçiləri, icra hakimiyyətinin özü, deməli, bu narkotik alveri ilə məşğuldur ki, o narkotikdən də biraz götür, mənim cibimə atacaqlar ki, mənə tutdursunlar. Bir dənə mənə iş köməkli eləməkdən ötürü mən narkotiklə, oğurluqla tutdururlar. İndi 10 dəqiqə bundan qabaq Saatlı rayonun mərkəzində idim. Orada dost tanışlarım mənə dedi ki, polis səni axtarır. Polisin adı da səbrəmsiz Zəfər dedilər. Dedi polis, yox, yox, nəhlə şeytan, nizamatda polis məni axtarır. Məni axtarır polis, bilmirəm niyə axtarır. Nömrəmi bilmirəm, verdilər, vermədilər, heç soruşmadım da. Dedim, nömrəmi bilir, zəng eləsin, evimi də tanıyır kimsə. Nijenni, polis mənim evimi tanımır. Məni bir dəqiqə polislə hədələyirlər, cibimə narkotik atdıracaqlar, oğruna tutduracaq. Xahiş edirəm, cənab prezident, özü mənə köməkliyi göstərin. Təhlükəsizliyimi qorumanızı sizdən xahiş edirəm.